Sentyabrın 24-də Yeni Klinika Tibb Müəssisəsində Asiya İnkişaf Bankı İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi ilə birgə COVID-19 yeni növ koronavirus pandemiyasının, ha belə digər yoluxucu xəstəliklərin potensial pandemiyalarının mənfi təsirinin azaldılması məqsədi ilə regional dəstək texniki yardım layihəsinin nəticələrinə həsr olunmuş hesabat tədbiri keçirib. Agentliyin idarə heyəti sədrinin müavini Nigar Bayramova bildirib ki, Asiya İnkişaf Bankının Azərbaycandakı daimi nümayəndəliyi tərəfindən ölkəmizə sözü gedən layihə çərçivəsində 455 min Amerika Birləşmiş Ştatları dolları həcmində texniki yardım ayrılıb. Bu yardıma tibb işçiləri üçün fərdi qoruyucu vasitələr, o cümlədən kombinizon, N95 respirator maska, qoruyucu eynək və digər tibbi ləvazimatlar daxildir. Nigar Bayramova Asiya İnkişaf Bankının Azərbaycandakı daimi nümayəndəliyinin rəhbərinə göstərilən texniki yardıma və göstərdikləri dəstəyə görə minnətdarlığını bildirib. Asiya İnkişaf Bankının Azərbaycandakı daimi nümayəndəliyinin rəhbəri Nəriman Mannabekovun sözlərinə görə, agentlik və tibbi ərazi bölmələri idarə etmə birliyi də daxil olmaqla, ölkənin səlahiyyətli qurumları ilə güclü əməkdaşlıq, fərdi qoruyucu vasitələrin ölkəyə çatdırılması prosesini 4 hissəyə bölməyə imkan verib. Daha təcili və yüngül mallar 2 dəfiyə hava yolu ilə, digərləri isə dəniz yolu ilə çatdırılıb. Bunlar koronavirusla mübarizədə ön cəbhədə çalışan səhiyyə işçilərini qorumağa, infeksiyanın qarşısının alınmasını və nəzarəti gücləndirməyə kömək edən fərdi qoruyucu vasitələr, bioloji zərərli maddələr üçün paketlər və respiratorlardır. O bildirib ki, Asiya İnkişaf Bankı ölkəmizin pandemiyaya qarşı təsirli cavab verməsi üçün əlavə mənbələrin səfərbər edilməsi məqsədi ilə Azərbaycan hökuməti və inkişaf tərəfdarları ilə birgə çalışmağı davam etdirəcək. Gülşən Əkbərova, Vüsal Tağıyev, Nail Babayev, Azərtac.